yaratıcılığı. Ulah. Akşamınız xeyir olsun istəklilər. 6 ötdü, 7 7-də yenə də qulluğunuzdayıq. Xoş gördük sizləri. Xoş gördük hər birinizi. 7-dən 77-yə əli işdə gücdə olanlar. 70-i, 80-i çoxdan adlayıb, yüzü göz altına alan ağır otur batman gəl dədələr. Ağzı dualı, dili xeyir sözlü ağ bir şey nənələr. Uşağı uşaqlığından bəlli. Su sonası, durna boğaz qızlı gəlinli, qeyrət damarı, cavanlı comrullu ellərimiz, obalarımız, axşamınız xeyr olsun. Bir qəfil xeyr xəbərə qanrılın, şadlıq yetkisindən, paslı qulaqlarım pası tökülsün. Amin. Yollara, izlərə dikili, ağa ağrıyan, qarası sağırıyan gözlərə nur axsın. Amin. Yayda yazda təpəsində dənəvər qar qalaqlanan dəvə yalı, qəlbi dağlarımız. Üzü, yönü sizlərlik. Uzaqlarda qoyub qalxdığımız yurtlara dönüşümüz olsun. Amin. Bir də min-min illərin gedər gəlməz yollarından yol alıb gələn, karvan-karvan dəvələrə yüklət. İçimizlə bir ağır salqar söz soğumuza çöyrülürük bu axşam. Bir də üzü bu payıza. Payızımıza merhaba. Merhaba. Bir de o var ki, her fəsil öz rəngin gətirər. Öz rəngi ilə gələr, bəllənər. Bəli, bu mübarək payızımız da öz rəngi ilə görünür. Bu da nə ola, nə olmaya, nə rəngdir, nə mənədir belə, nə olasıdır. Bütün ümidlərimizin rəngidir. Bədhaq gəlmələrdən təmizlədiyimiz yurtlarımızda quruculuğumuzun rəngidir. Çataq-çataq yurdlara qayıdışımızın rəngidir. İnşallah, tək arzularımız çin çıxsın, ümidimiz doğrulsun, qarı düşmən yerlə yeksan olsun, ümidi qatma sapına dönsün. Amin. Payızımız da öz rəngi ilə görünür dedik. Hə. Payız rənglərin sərgisi deyilə bil. Göz könül oxşar. Qızmar yaydan çıxmış əsəblərimiz də toxtar. Bir də şair demiş, ürəyim bu payız bir vaqon təki ötən qatarlara qoşulmaq istər. Doğrudan da adam qatarlara qoşulub uzaqlara getmək istər. Yurtlar çağırır bizləri. Orxon Yeniseydə daş babalar da, yazılı kitabələr də bunu deyir, min sənələrdir. Ey Türk, özünə qayıt. Sən özünə qayıtdıqca güclü olursan. Elə içimizdə, çölümüzdə bir payız özünə yer eylər. Biraz soluğumuz genişlənər. O da yurdla, yuvayla bağlıdır. Özünə qayıdış, yurtlara qayıdışdı. O uzaq qalan yurtlara indi daha çox çağırış var. Hansı səhvimizdənsə, nədənsə bədxağa açdığımız qucaq indi ağrılar içindədir. Düşmən çalxalanır, necə deyərlər, kör ilan sayağı yolun ortasına çıxır ki, başı əzilsin, elə əzilir də. Necə də olsa ağrılarımız da olmamış olmur. Yenə də qədimliyimiz, qayımlığımız söykək yerimizdir. İnşallah. İnşallah.
sözlerimizdeki tarih. Tarihimiz haktan gelendi. Dilimizin ucunda, elə yaddaşımızın alt yapısında, gizləncində də bir sözümüz var. Dəppə düppə eləyənə, nalamıxa döyənə, səbəbsiz bəhanəyə, haqsız iş tutana demirikmi? Qarnının ağrısı nədir? Əcəb də deyimdir ya. Hə, və bu bəhanə eləyənlə qarın ağrısının nə culaqlığı, nə bağlılığı? Bulaq dədə olaraq, sözün altını üstünə, dibdə, köşədə gizlinlərini araladıqca çox sirrlər açılır. Kələfin ucu görünür. Və nədir bu kələfin ucu? Söyləməyi, yorumu bizdən, hə, yaxın olun biraz da. Hə, apir olmuşlar, dədə bulağın saylarını buraxmayın, hər dəfə də bir qazancınız olacaq. Söz saxlac qazancınız. Nəsə? Hə, bəxtən yığvaldan indilər hansı səbəbdənsə bizlərə qonşu düşən haylara deyilən tibdə erməni xəstəliyi adlı bir mərəz var. Ağır mərəzdir. Hay tayfasına yaraşan, etnik mahiyyətini açıb üzə çıxaran bir xəstəlikdir, kütləvi azardır. Hamısının tutduğu azardır. Hə, azar tibb dili ilə desək, qarın ağrısı ilə simptomlaşır, çox halda kütləvi, eləcə də tək-tək adamda da özünü göstərir. Bildiyimiz kimi bu tayfa, bu qapı sənin, o qapı mənim deyin gəzərgədir. Dünyanın elə yeri yoxdur ki, 2-1, 3-1 darı sayaq dağılmamış olsun. Hə, bu azar bu tayfanın xeyli bir yerdə yaşayışında baş verir. Nə bilim, 50 ildə, 100 ildə bir... Və əlacı nədir? Əlacı da odur ki, bu tayfa gərəkdir ki, yerini dəyişə. Harasa üst tuta gedə, yazıqlara yer verələr. Sonra da oralarda da nəsə yer altdan qondarma bir xaç mı tapa? Nə bilim, yerin qədim sakinləri olmaları haqda hayhəşir qopara. Ay dünyanın belə böyük xalqı, elə əzilmişi, nə bilim nəyi, nəyi. Odur ki, yeni çaxnaşmaları da bu köhnə mərəzləri ilə bağlıdır desək, yerinə düşər. Tarixin dedikləridir ki, haylar türklərin ata yurdu qədim Ərməniyəyə də gəzə-gəzə gəlib çıxıb. Bir azlıq olaraq yer verilib, üz göstərilib. Sonra da astar istəyib, çaxnaşıb, aranı qatıb, qoşunub, el dilində desək, qarın ağrısı yenə başlayıb, yenə tutub. Dilimizdəki bu söz, nə olub qarnının ağrısı tutub deyimi, haylar üçün deyilmiş kəlmədir. Hə, istəylilər, hayların qarın ağrısının növbəti vaxtı çatıb dedik. Odur ki, su bulandırmaq, ara qatmaq, yalandan tarix uydurmaq köhnə dədəbaba azarlarıdır. Azarları başında çatlasın. Amin. Bu bir həqiqətdir, dəfələrlə olan olmuşdur, istəylilər. Qaldı Ərməniyə. Ərmən adına dəfələrlə demişik, yazmışıq, tarixi türk torpaqlarıdır. Ən uca mənbə Şeyx Nizamidir. Nizami Gəncəvi. Elə tarix şünaslığımızda da Ərmən dövləti haqqında bilgilər çoxdur. Çox da deməliyik, anlamaz anlasın, Ərməniyə tarixi türk dövlətidir. Odur ki, bu ad altında həmişə haylar gizlənib. Qaraca oğlandan bir qom bənövşə misal söz butası. Bir gəraylı. Üç
günlük fani dünyada ölmeyip kalan öyünsün. Namazını ötürmeyip vaxtında kılan öyünsün. Deryalarda üzer kayık, kimi serhoş, kimi ayık. Dünya fani, insan qonaq, keyf çekip gülen öyünsün. Mətin, qaraca oğlan, mətin. Yaşamaq, sevilmək çətin. Qardaşın, dostun qiymətin sağ ikən bilən öyünsün. Onu da deyək ki, qövmümüzün ulu şairi, ünlü ozanı Qaracaoğlanın qoşquları, dedikləri, söylədikləri fikrimizin ağrı, dilimizin uğurudur. Urfan şairimizə ulu tanrıdan rəhmət, sizlərə də uzun ömür, can sağlığı, dost qardaş qədri bilməyi arzulayırıq. Gedən yolculuqlar, təsəffüf. Ulu sufi şairimiz Yunus İmre. Araştırıcılar bu ulu sufi dedenin 13. əsrin sonlarına yaxın 14. əsrin ilk çevrəsində yaşayan təsəvvüf şairimizdir. Şeirlərinin günümüzə gəlib çıxmasının səbəbi kimi vaxtilə Anadolu'da dilimizin işlədiyi yörələrdə çox sevildiyi, dildə ağızda gəzdiyidir. 12. yüzillikdə yaşamış Bektaşilər təriqətinin banisi Hacı Vəli Bektaşinin kitabında da yer alıb. Yunus İmre yoxsul bir köy adamıydı. Vəli Bektaşinin kasıblara el tutduğun işidib, şeyhin yanına Sarıca Karaköykə gəlir. Bu xeyli yol idi. Odur ki, yoldan, izdən, dağlardan, xeyri cır ağacların meyvələrindən yığıb, Hacı Bektaşa ərmağan kimi gətirmişdi. Hə, Hacı dərvişlərə deyib, görün Yunus gətirdiyi ərmağan üçün nə istəyir? Buğda mı, nəfəs mi? Yunusun evdə uşaqları çörək gözləyirdi. Odur ki, deyir, nəfəsini indirəm, buğda üçün gəlmişəm. Nə başınızı ağrıdaq, Yunusa xeyli buğda verib yola salmışlar. Yolda Yunus hədiyənin düz alınmadığını anlayıb, buğda hər vaxt bitər, ancaq nəfəs ölüncəyə də sənlə qalandı deyib geri dönmüş. Şeyxsə, ərmağan bir kərə verilir deyib, sənin anahtarının açarını tapdıq Əmrəyə verdik. Get, nəsibini ondan ara. Mövlana tapdıq Əmrə Yunusu xoşluqla qəbul elədi. Deyilənə görə 40 il ustadın qulluğunda oldu. Meşədən odun daşıdı. Bir dəfə də olsun əyri bir odun gətirmədi. 40 ildən sonra ona şeir söyləməyə, ilahi oxumağa icazə verildi. Ağzında 40 il deyirsən, asa olmuş. Bu ilahi səbir deyil, de nədir? Ay sağ olmuş. Pir olmuş aşıq onun üçün dedi ki, ustad görbiyənin işi xam qaldı. Müzik
Sufili hakka aparan bir yoldu, bir hak tarikatıdır. Türk'ün geldiği bir düşüncedir. Bu düşüncenin ilk elifbalarından, öğrendiklerinden, eləcə də öğrettiklerinden biri nəfsdə qələbə əzmidir. Bu yaraylı da haqqa bir çağırışdır, tapınmadır. Dağlar ilə, daşlar ilə çağırıram Mövlam səni. Səhralarda quşlar ilə çağırıram Mövlam səni. Su dibində mahi ilə, səhralarda ahu ilə, abdal olub yahu ilə çağırıram Mövlam səni. Göy üzündə İsa ilə, Tur dağında Musa ilə, əlindəki əsa ilə çağırıram Mövlam səni. Bilmişəm dünya halını, tərk etdim qölü qalını, baş açıq ayaq yalını, çağırıram Mövlam səni. Yunus oxur dillər ilə, ol qumru bülbüllər ilə, haqqı sevən qullar ilə çağırıram Mövlam səni. İstəklər, Tanrının atlarından biri də Haq Taaladır. Haq Taala dursun üstünüzdə. Haqqın əlini buraxmayın. Haq tutsun əlinizdən. Amin. Gidin sağı solu nədirsə? Yurdun da yaxını uzağı odur. Xeyli əvvəl keçən yığnaqlarımızda orayın Udi Mədəniyyət Mərkəzinin rəhbəri Köçəri müəllimin söz bağlamasından bir neçə ərmağan yetirmişdik qulluğunuza. İndi Köçəri müəllimin Niç kəndi ilə bağlı qısa bilgiləri diqqətinizə çatdıraq. Qəsəbə statuslu bu kənd Qəbələ rayonunun ən iri yaşayış məkanlarındandır. Bu kənddə etnik udilər yaşayır. Çox qədim kökə malik bu etnos Alban Türk dövlətinin 26 tayfasından biriydi. Alban Xristiyan dövrünün dini inancını bu gün də qoruyub saxlayıblar. Orada burada qalan erməni məkri çoxlu Alban Xristiyan kilsələrinə, eləcə də Udi Xristiyan məbədlərinə yiyə çıxıb, çoxlu abidələri dağıdıb, yerlə yeksan edib. Qapı-qapı gəzərgi bu tayfanın qədim xisləti Qarabağımızı dağıdıb xarabazara çevirdiyi kimi. Amma Haq nazilər üzülməz. Düzdür. Onu da deyək ki,
Tədqiqatçıların dediyi kimi, udilərin etnik baxımdan qədim türklərlə qohumluğu, bağlılığı var. Qəbələ özü isə qədim şəhərlərimizdəndir. Qafqaz Albaniyasının mərkəzi şəhəri paytaxtıdır. Bu haqda çoxlu mənbələr məlumdur. Qədim dünya alimlərinin əsərlərində qeydlər çoxdur. Məsələn, Köçəri müəllimin Niç kəndindən yazdığı əhvalatlar dadı, duzu ilə yadımızdadır. Bu da bir həqiqətdir ki, Niç kəndində xoruz səsi eşitməmiş, zarafatlar, deyimlər, gülməcələr adlandı. Hə, səylilər. Bu yerdə Köçəri müəllimin bir neçə əhvalatı məclisimizi şənləndirəcək. Bu lətifələr həm də məclisimizin gülməcə payı olsun. Deyir kolxoz sədri işləyən bir udiyə səhər işə gedəndə arvadı evinin ikinci mərtəbəsinin eyvanından göstəriş verir. Qəti xəbərdarlıq eləyir. Briqadiri bu gün işdən qov getsin. Sədr idarəyə çatan kimi arvadının tapşırığına əməl etmək istədi. İş yoldaşları narazılıqlarını bildirdilər. Yaxşı işçidir, ay sədir, o işləsin dedilər. Bir çətən də külfəti var. Sədir fikirli. Əşi, yaxşı işçi olmasına yaxşı işçidir. Amma tapşırıq çox yuxarıdandır. İstəklilər, bu yığnağımızda da sizin yollamalarınız əlimizdən tutdu. Əliniz Tanrı ətəyində, özünüz Allah amanında. Bulağın bütün dostlarını, köhnə, təzə tanışlarını bir daha yığnağımızdan salamlayırıq. Hamınız öz yerinizdə, yurdunuzda qədim qayım olasınız. Bucağınız dolu, ocağınız isti, üzünüz ağ olsun. Amin. Yadda yaddaşda olanlardan bizə ad eləyin. Yaddaşınız qayım olsun. Bir qövüm kimi bizlər dünyanın yadında, yaddaşında qalanlardanıq. Yazımız dağlara yazılı, yolumuz, irzimiz bəlli bir xalqıq. Üzü sabahlarayıq. Uğrunuza xeyirlər çıxsın. Amin. Bir də üzümüzü cavan cömrula tuturuq. Dədə baba yolunu, ərkanını unutmayın. Bulaq dədənin vaxtına köklənin. Bir də bizlərə yazın. Gönlüm qubar gətirdi. Dodağımda gül açdı, dilim nübar gətirdi. Könlünüz qubar gətirməsin, diliniz nübar gətirsin. Qapıdan biri gəldi, gözümün nuru gəldi. Bu arxı kim arıbdı, su belə duru gəldi. Armud ağacı haça, darağı vurdum saça. O yara qurban olum, yol gəlib qaça-qaça. Ay çıxdı o yox yerdən, işıqlandı göy çəmən. Qurban olum, elə gəl, nə dost görsün, nə düşmən. Pəncərədən əl eylər, bağrın başın gül eylər. İki könül bir olsa, dağdan daşdan yol eylər. Ağa gəlir enişdən, sinə bəndi gümüşdən. Bizə də bir pay düşsün, xurcundakı yemişdən. Thank you.
istəkirlər, elə olur ki, bir sözün dediyini fil də çəkməz olur. Elə olur ki, bir sözün dediyi yükün ağırın altında dəvə də tab gətirməz. Böyük sufi, haq sevdalısı, Əli Haqqın əlində olan Füzuli babamız deyəni, bu dərdlər ki mənim vardı, bəyrim başına qoysan, çıxar kafər cəhənnəmdən, gülər əhli əzab oynar. Ay Səməd bəy, bu sözün də ucundan tutub, ucuzluğa yox, dünyanın o başına getmək olar. Yaxşı budur ki, qalsın gələn səfərlərə. Amma indicə dediyimiz o bir sözü deyək. Hə, deyək. Əzizinəm bir şeydi, ağrımı aldı çəkdi. Məni bu günə qoyan qaşdı, gözdü, bir şeydi. Dedə, sağ olmuş, sözə bir bax. Qaşdı, gözdü, bir şeydi. Bir şey də ki, dədə babadan gözəl göyçə, çiçək buta xanımların saçlarından bir qom ayırıb ağ üzə yaraşıq elədikləridir. Həqiqətən gözəldir. Pir olmuşların dilində bir saçım, bir çəyim deyin ant yeri də var. Fədə, vaxt fədə öz işarəsini elədi, çatdısın bildirdi. Daha neynəmək olar, hər şey vaxta bağlıdır, hər şey vaxtlandır, vədə iləndir. Vaxtın vədənin xeyrini görün, baxla, yığvalla söyünün. Vaxtın bizlərə ərz elədiyi bu fürsətdən necə barındıq, nə tər yarındıq, nə dedik, nəyi deyə bilmədik, bu da qismətdəndir. Bir də 6 ötdü, 7-7 də görüşənə dək. Hamınızı o bir gözə görünməzə ismarlayırıq. Hə, o ki qaldı bu dəfəki yığnağımızın söz sovuna işıq tutan, bəzəyin düzəyin eləyən o da Tahir Talıblı. Sözün nazın çəkənlərsə biz olduq. Səidə xanım Fərhad. Bir də Səməd bəy Yusif Canlı. Bu səfərki söz sovun bəzəyin də Gülşən xanım Səmədli elədi. Pir olsun. Di sağ olun. Sağlıqla qalın.